İlham bəy, Türkiyənin daha doğrusu Ermənistanın danışdığı daha çox, çünki Ermənistan danışır Paşinyan Erdoğan görüşünə və həmin kitaba, eyni zamanda o pozitiv ap-havaya. İndi ekranlara da gətirəcəyik həmin görüntünü. Siz müşahidə edirsiniz. Mən ilkin olaraq buna dair bir fikrinizi almaq istəyirəm. Türkiyə prezidentinin türk dilində və məhz elə ədalətli dünya mümkündür adlı olan kitabı verməsi bir mesaj idi mi sizcə? Yəni bunu kənardan baxdıqda siz necə oxudunuz? Əlbəttə bir mesaj idi. Paşinyanın türk evində qəbul edilməsi, bilirsiniz ki, cənab Erdoğan artıq dünya siyasətində önəmli çəkiyə sahib olan önəmli liderlərdən birisidir və ard-arda dünyanın müxtəlif ölkələrinin liderləri türk evində Erdoğanla görüşdülər. Amma Paşinyanın oraya gəlməsi və orada daha ədalətli bir dünya nizamı mümkündür başlığı altında cənab Erdoğanın illərdir dilə gətirdiyi tezislərini ehtiva edən o kitabı Paşinyandan alması da çox təbii ki, tarixə sürəcə baxdığımız zaman ermənilər edəcəm. Yenidən bağlantıya cəhd edək. Gördüyümüz kimi texniki cəhətdən problem yaşayırıq. Telman bəydən daha keyfiyyətli şəkildə informasiyanı təqdim edəcəyik. Amma mümkünsə yenidən. Eşidirsiniz mi bizi Telman bəy? Telman bəy, eşidirsiniz mi? Bəli, bəli, eşidirəm. Hazırda mən sizi eşidirəm. Cəlil xanım. Biz də sizi eşidirəm. Mümkünsə fikirlərinizi tamamlayın. Bəli. Bəli, yəni bu tarixi perspektivə itibarilə baxdığımız zaman əslində ermənilər tarix boyunca nə qədər xəyanət etmələrinə, arxadan xəncər saplamalarına baxmayaraq, türk millətindən hər daim ədalət gördülər və heç bir zaman türk millətinin Osmanlıdan Azərbaycana baxdığımız zaman himayəsi altında ədalətlə fəaliyyətlərinə davam elədilər. İndi Paşinyan bunu anlayır, yəni real mənzərəni ən yaxşı görən liderlərdən birisi olaraq o anlayır ki, artıq Ermənistanın başqa çıxış yolu qalmayıbdır, Türkiyə ilə Azərbaycanla normallaşmağa getmək zərurəti var, yoxsa bu təzriddən xilas ola bilməyəcəklər. Əlbəttə burada bu dalan vəziyyətindən çıxışla bağlı Ermənistanın daxili siyasətindəki yaranan mürəkkəb vəziyyəti də Paşinyanın iqtidarını qorumaq şərti ilə bir sülh sazişini imzalamaq həvəsini, arzusunu da qeyd eləmək lazımdır. Amma bir məsələni də açıq şəkildə görsənir ki, bir tərəfdən ölkəyə gələn dövlət adamlarını saxta soyqırım abidəsini ziyarət etdirmək, o biri tərəfdən dövlət aktlarında, konstitusiyada, müstəqil aktda Türkiyəyə qarşı torpaq iddialarını davam etdirmək və o biri tərəfdən də normallaşma şüarları ilə çıxış eləmək ziddiyyətlidir və Ermənistan Paşinyanın da ifadə elədiyi kimi öz dövlət ayarlarını, meyarlarını, xarici siyasətini, daxili siyasətini kökündən dəyişməlidir. Bu bölgədə var ola bilmək üçün, hüzur içərisində inkişaf edərək yaşaya bilmək üçün mütləq mənada Türkiyə və Azərbaycanla normallaşmağa getməlidir. Məsələn, indi bilirik ki, 10 minlərlə erməni çörək pulu qazanmaq üçün Türkiyənin şəhərlərinə gedirlər və Türkiyədə bəzən bunların belə deyək də qeyri-legal şəkildə orada fəaliyyət göstərməsinə, işləməsinə, çalışmasına da göz yumur. Baxmayaraq ki, Türkiyənin belə deyək də Türkiyəyə qarşı bunlar müstəqillikdən sonra dövlətçiliklərini qazanandan sonra ardıcıl anti-türk siyasəti həyata keçirdilər. Yenə Türkiyənin humanizmi burada ön plana çıxır. O bir tərəfdən qərblə güya yaxınlaşmaq, inteqrasiya eləmək istəyir. Paşinyan iqtidarı Rusiyadan uzaqlaşaraq coğrafi baxımdan Türkiyə olmadan bunu həyata keçirmək mümkün deyil. Türkiyənin isə şərti çox açıq, aydın, şəffafdır. Azərbaycanla bir sülh sazişi imzalansın. Bu göstərmələik bir saziş olmasın, münasibətlərə kökündən baxılsın və Ermənistan həqiqi mənada nifrət siyasətindən, düşmənçilik siyasətindən vaz keçsin və bölgədə birilərinin Türkiyəyə və Azərbaycana qarşı istifadə edəcəyi aparat rolundan imtina etsin artıq. Yəni, baxdığımız zaman tarixi planda da bu Ermənistana heç bir yaxşı, heç bir şey vəd eləmədi.